Salam əziz dördüncülər, hörmətli kanal izləyiciləri. Namazov 4-cü sinif qiymətləndirmə testləri kitabından izahlara davam edirik. Mövzumuz ədədi orta. Keçən video izahda ədədi orta haqqında məlumat vermişdim, danışmışdıq. Ona görə də birbaşa çalışmalara keçə bilərik. İlk çalışma birdən görək nə yazır. Deyir ki, 35, 38, 43, 48 ədədlərinin ədədi ortasını tapın. Ədədi ortanı tapmaq üçün verilmiş ədədlərin cəmini onların sayına bölmək lazımdır. Ədədlər də 35-dir, 38-dir, 43-dir və 48. Toplasaq, bunların cəmini... Bunların sayı 4'ü 4'ə bölsək bərabərdir. 35, 38, 43, 48 ədədləri 35'in üstünə 38 gələndə 73, 73'in üstünə 43 gələndə 116, 116'ın üzərində də 48 gəlsək, edəcək 164. 164'ü bölsək 4'ə bərabərdir 41 almış oluruq. Deməli, bu ədədlərin ədədi ortası 41'dir ki, cavabda C variantında verilmişdir. Bu qədər keçirik növbəti çalışmaya. Növbəti çalışma 2. Yazır ki, ədədi ortası 27 olan 3 ədəddən biri 25, digəri 37'dir. 3-cü ədəd tapın. Neçə ədəddir? 3 ədəd. 1-ci ədəd məlumdur. Neçədir? 25. 2-ci ədəd məlumdur. Neçədir? 37. Üçüncü ədəd isə məlum deyil. Məlum deyilsə, hər hansı bir ədəd ola bilər. Və bunların cəmini bilməliyik ki, çünki cəmdən məlum ədədlərin cəmini çıxdıqda digərini tapırıq. Amma biz cəmi bilmirik. Ədədi ortağın bilir ki, neçədir? 27-dir. O zaman 27-ni ədədlərin sayı 3-ə vursaq, onların cəmini taparıq ki, 81 eləyəcək. Və 81-dən 2 ədədin cəmini çıxmalıyıq. O zaman 2 ədədin cəmini tapmaq məlum ədədlərin 25-dən 37-ni toplayaraq bunların cəmi eləyəcək 62. Deməli 81-dən çıxsaq 62-ni 3-cü ədədi taparsaq neçədir? 19. Deməli 3-cü ədəd 19 olar ki, cavab da D variantında verilib. Növbəti 3 nömrəli çalışmaya baxaq. Yazır ki, 3 ədədin ədədi ortası 27-dir. Ədədi ortanın 31 olması üçün 4-cü ədəd neçə olmalıdır? Keçən video izahda bu haqda danışmışdıq. Dedik ki, əgər ki, ədədi orta 27-dən 31-ə qalxırsa, ilk öncə əvvəlki ədədlərin cəmini tapırıq. Ona görə də ədədi ortası 27-ni vururuq. Onların sayı 3-ə, eləcə 81. Daha sonra... Əgər ədədi orta 31 olarsa, 31 olan 4 ədədin ədədi ortasını tapırıq. 31-i neynirik? Vururuq 4-ə. Edəcək 124. Bax, bu alınan fərq qoşulan 4-cü ədədi göstərmiş olacaq ki, deməli 4-cü ədəd neçədir? Bu fərqi tapmaq üçün 124-dən çıxarıq 81-i. Bu da bərabərdir, eləyəcək 43 eləyir də 43. Deməli, qoşulan, yəni 4-cü ədəd neçə olmalıdır ki, ədədi orta 31 olsun? 43 olmalıdır, cavab da B variantı. Növbəti 4 nömrəli çalışma. Buranı silək, davam edəyəli. Davam edirik. 4-də yazır ki, briqada 1-ci saata 28, 2-ci saata 33, 3-cü saata isə 26 ağac əkdi. Briqada 1 saata orta hesabla neçə ağac əkdi? Orta hesabla nə? Yəni, əkilmiş ağacların ədədi ortasını istəyir bizdən. Biz də ədədi ortanı tapmaq üçün nə edirik? Ədədləri toplayıb onların sayına bölərik. Birincisi 28-dir. Birinci saatda 28. Toplayırıq 33 və 26. 3 saatdir bölürük. 3 ədəddir 3-ə bərabərdir. 28, 33, 26-nın cəmi 61, 70, 61, 87. 87. 87-ni də 3-ə böləndə edəcək 29. Deməli, orta hesablan 1 saatı 29 ağac əkmiş olublar. Cavabdır C variantı. Davam edirik 5 nömrəli çalışma.
Yazır ki, iki ardıcıl cüt ədədin ədədi ortası 37'dir. Bu ədədlərdən kiçiyini tapın. Bax, qayda olaraq yerinə yetirmiş olsaq, ardıcıl cüt ədədlərdən iki ardıcıl tək ədəd deyəndə ədədi orta verilibsə, deməli bu ədədlər ədədi ortadan sağda və solda yerləşir. Yəni bir vahid kiçik və bir vahid böyük olacaq. O zaman ədədi orta 37-dirsə, ədədlərdən biri 36, digəri də 38 olacaq. Bizdən bu ədədlərdən kiçiyini istəyirsə, doğru cavab neçədir? 36-dır. Və cavab da B variantında verilib. Amma riyazi yolla həll eləyəndə deyilir ki, iki ardıcıl ədəddən söz gedirsə, ədədlərdən biri bir tam hissə olarsa, digəri tam hissə üzərinə 2 gəlməklə tapılır. Çünki ardıcıl cüt ədədlər arasında 2 vahid fərq var. Bunların cəmi ədədi ortanı bunların sayına vurmaqla tapılır. Yəni ədədi ortası 37-dirsə, cəmi 37 vursun 2 bərabərdir 74 olacaq. Və 74-dən ilk öncə nə edirik? Çıxırıq 74-dən çıxırıq 2-ni. Tapırıq ki, tam hissələrin sayı nə, cəmi nəyə bərabərdir? 72-yə və 72-ni bölsək tam hissələrin sayı 2-yə bərabərdir. Kiçik ədəd 36 olacaq. Bizdən də kiçik ədədə soruşur ki, cavab B variantında verilib. 6 nömrəyə çalışmaya baxırıq. Yazır ki, A bölünsün. Üzürsən. A bölünsün 8 bərabərdir 5 qalıq 3 və B bölünsün 6 bərabərdir 7 qalıq 5 olarsa A və B ədədlərinin ədədi ortasını tapın. İlk öncə A-nı tapırıq. Deyir ki, A bərabərdir. Əlbəttə A bölünəndirsə, bölən 8-i qismət 5-ə vurub üzərinə qalıq 3-ü gəldik. Bu da bərabərdir 43 eləyəcək. Deməli A 43-dür. B nəyə bərabərdir? B də 6 vurulsun 7 üstə gəl 5 bərabərdir 47 olacaq. Aynı B-nin ədədi ortasını tapmaq istəsək 43 ilə 47-ni topluyuruq. Bölürük onların sayı 2-yə bərabərdir. 90, 90-ı da 2-yə bölsək ədədi orta 45 olacaq. Doğru cavab da A variantında verilib. Növbəti 7 nömrəli çalışma yazır ki, bağban bağdakı ağacları 3 günə su vardı. O birinci gün 27, ikinci gün 34, üçüncü gün isə 38 ağac su vardı. Bağban gündə orta hesabla neçə ağac su vardı? 3 gün suvarıb, suvarılan ağacların cəmini onların sayına bölməklə nə edirik? Tapırıq ki, orta hesabla neçə ağac su varıb hər günə? Birinci gün 27-dir. Üstə gəldik, ikinci gün 34-dü və üçüncü gün 38-i toplasaq, bölsək bunların sayı 3-ə bərabərdir. 27, 31 eləyəcək 61. 61-in üstündən 38 gəldə 99 eləyir. 99 da 3-ə böləndə eləyəcək 33. Orta hesabından 33 ağacı varıb ki, cavab da A variantında verilib. Keçirik açıq tipli çalışmalara. 8-ə yazır ki, 2 ardıcıl tək ədədin ədədi ortası 3 və 14 ədədlərinin hasilinə bərabərdir. Bu ədədlərin böyüyü neçədir? İlk öncə ədədi ortanı tapırıq. Çox üzr istəyirəm. Tamam, ilk öncə ədədi ortanı tapırıq ki, ədədi orta 3 və 14 ədədlərinin hasilidir. Buna görə də 3-ü vurarıq. 14-ə bərabər deyəcək 42. Deməli, ədədi orta 42-dirsə, ardıcıl tək ədədlər hansılar olacaq? 42-nin sağında və solunda duran ədədlər. Yəni, 42-dən bir vahid kiçiyi 41 və 42-dən bir vahid böyük 43. Bu ədədlərdən böyüyün soruşursa doğru cavab 43 olmuş olar. Bu daha qısa yolla hesablamadır. Amma tam hissə modeli qursaq, kiçik ədəd bir tam hissə, böyük ədəd tam hissə üstə gəl 2 olacaq ki, bunların cəmi də ədədi orta 42-ni bunların sayı 2-yə vurmaqla tapırıq 84. 84-dən ilk öncə nə indi çıxırıq əlavə isə 2-ni bərabərdir 82 eləyəcək və 82-ni bölsək tam hissələrin sayı 2-yə, kiçik ədəd 41, böyük ədəddə 41 üstə gəl 2 bərabərdir 43 olacaq ki, bizdən böyük ədədi istəyirdik. Burada yuxarıda olduğu kimi tapdıq. 40 neçə oldu? 3 oldu. 9 nömrəli çalışmaya baxırıq. Yazır ki, bölünən 97 qismət 9 qalıq 7 olarsa, bölənlə 36 ədədinin ədədi 36-nın ədədi ortasını tapın. Bölünən 97-dir, qismət 9-dur, qalıq 7-dir. Biz böləni tapmalıyıqsa,
Böləni tapmaq üçün ilk öncə nə edirik? Bölünəndən, yəni 97-dən qalığı çıxırıq. Alınan fərqi qismətə bölürük. Bu fərqi qismət 9-a bölərik. Bərabər 97-dən 7 çıxsaq, eləcə 90. Bölsək 9-a, böləni tapaq ki, 10-dur. 10-dursa, deməli 36 ilə 10-un ədədi ortasını tapmaq üçün cəmləyib bölük bunların sayı 2-yə. Bu da bərabər deyəcək 46 bölünsün 2, 23. Deməli bunların ədədi ortası 23 olar. Növbəti və sonuncu açıq tipli çalışma bu səhifə üzrə. Yəni ki, biri o birindən 5 dəfə böyük olan 2 ədədin ədədi ortası 42-dir. Bu ədədlərin fərqini tapın. 2 ədəddən söz gedir. Biri bir tam hissədirsə, digəri bu tam hissədən 5 dəfə böyükdür. Və deməli 5 tam hissə olacaq. Bu 1, 2, 3, 4 və 5. Bunların cəmi ədədi ortası 42-dirsə, o zaman 42-ni vurarıq ədədlərin sayı 2-yə bərabərdir. 84 olar. 84-dürsə, 84-ü nə edirik? Bölürük tam hissələrin sayı. 5 aşağıda, 1 də yuxarıda bölərik 6-yə bərabərdir. Eləyəcək neçə? 14. Deməli, bu ədədlərdən kiçiyi 14-dür. Böyük də 14 vurulsun 5 bərabərdir. 70 olacaq. Deyir ki, bu ədədlərin fərqini tapın. Biz də 70-dən çıxsaq 14-ü. Bərabərdir eləyəcək 56. Deməli, bu ədədlərin fərqi neçə olacaq? 56 olacaq. Bu qədər. Bu sonuncu çalışma oldu. Növbəti video izahlarda görüşənə qədər çox sağ olun.